Sifətim yaxşıdır, yaxşı olmağına, amma heç bir effektim görmürük də. Mən özüm meeting iştirakçıları olmuşam, amma nəticəsi olsa yaxşı olar, mənə elə gəlir. Amma təəssüf ki, heç bir nəticə görmürük. Bir də insanlarımız pasiv iştirak edir meetinglərdə. Onda ki, onun üçün də heç bir belə mənasız görürüm. Ya bundan sonraki meetinglərdə, mən də fəallardan biriyəm. Amma heç bir nəticəsi yoxdur. Baxıram ki, millət ayağa qalxmasa heç bir nəticə olmaz. Meeting effektli deyilsə, bəs effektli yol kimi nə təklif edirsiniz? Yox, əslində effektli yol bir dənə yolumuz odur, başqa yol yoxdur. Amma təəssüf ki, insanlar yığılmır da, çox az şəkildə yığılır. O da heç bir nəticə vermir. Yəni, tuturlar, kepecələrə, nə bilim, oradan ora, buradan bura. Mənim özümü çox qoruyublar, ora bura polislər. Amma yenə deyirəm, 19 yanvar meetingində nəyəsə ümid eləyirdik, amma təəssüf ki, heç bir şey yoxdur ortalarda. Hansı partiyanızı? Yox, heç partiyanızı deyiləm, amma azad fikirli insanım da. Narazıyam, yəni, bir sözlə narazıyam. Hakimiyyətdən də narazıyam, həyat tərzindən də narazıyam. Meetinglər azadlıq meydanında olmalıdır, onda effektiv olar, onda insanlar kütləri gələr. Bir də ki, əgər bizi təhdidlə insanları bu hakimiyyət eləyirsə, mənə gəlir ki, bundan sonra 5 il də keçsə, yenə də heç bir nəticə olmayacaq. Çünki əvvəl getdiyizdən daha pisləşir. Məsələn, əvvəl gedirdiyim meetingə bir sıxıntı olsaydı özümüz olurdu, indi ailə üzvlərimizə də olur. Atanı çağırırlar, qardaşı çağırırlar. Onun üçün də nəticə olsa, mən bu gün də gedərəm, bəlkə də meeting olsa, yenə gedəcəm.